İşğalçı rus ordusu Xarkov şəhərinə zərbə endirib. Bu barədə Xarkov vilayət administrasiyasının rəhbəri Alek Sinigub məlumat yayıb. O, KAB bombaları ilə tikinti materiallarının satıldığı Epicenter ticarət mərkəzinə zərbə endirildiyini və azı 2 nəfərin öldüyünü, 11 nəfərin yaralandığını deyib. Zərbədən sonra partlayış və 15 min kvadrat metr ərazidə yanğın baş verib. Ərazidə azı 200 nəfər olub və zərər çəkənlərin sayının artacağı istisna edilmir. Дай мне телефон. Телефон, быстро! Пизда, блядь. Ебать, же нам повезло только что. А там людей сколько, блядь. Пизда. Ебануться. Фух, блядь.